Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən minimum əmək haqqının artırılması ilə bağlı təkliflər hazırlanır və bu təkliflər noyabrın 1-nə qədər təqdim olunacaq. Daha sonra hökumətdə müzakirə olunacağı və minimum əmək haqqının artırılması ilə bağlı qərar qəbul ediləcəyi gözlənilir. Mətbuat az xəbər verir ki, bu sözləri Baku Veysə açıqlamasında 6-cı çağırış Milli Məclisin deputatı, iqtisadçı alim Vüqar Bayramov deyib. Onun sözlərinə görə ilkin gözlənti növbəti ilin yanvar ayından etibarən minimum əmək haqqının artması ilə bağlıdır. Artım faizinin 2 rəqəmli olacağı gözlənilir. Çünki son illər orta aylıq əmək haqqında 2 rəqəmli artım qeydə alınıb. Bu baxımdan biz minimum əmək haqqı artırılan zaman həm 2023 və 2024-cü illərdə normal orta aylıq əmək haqqı artımı faizini nəzərə alınması, eyni zamanda inflyasiyanın bu kontekstdə indeksləşdirilməsini təklif edirik. Çünki praktiki olaraq bu minimum əmək haqqı daha yüksək artımların əldə edilməsinə gətirib çıxara bilər.